Yeni videoları ilk izləmək üçün MedPlus TV kanalına abunə olmağı unutmayın. Qəbizlik çox rast gəlinən şikayətdir. Bütün yaş qruplarına təsadüf olunur, 60 yaşdan yuxarı daha çox rast gəlinir. Bəs qəbizlik nədir? Həftə ərzində defekasiyaların sayının 3 dəfədən az olması, defekasiya zamanı güc verilməsi və defekasiyadan sonra xaric olan nəcisin həcminin 30 qramdan az və bəh konsistensiyaya malik olması qəbizliyin əlamətidir. Bununla yanaşı, defekasiyadan sonra bağırsağın natamam boşalması hissi də qəbizliyə aid edilir. Qəbizliklər kəskin xroniki olur. Kəskin qəbizliklə hər birimiz həyatımız boyunca rastlaşırıq. Stres zamanı, cərrahi əməliyyatdan və yaxud da səyahət zamanı müşahidə olunur. Adətən müalicəyə ehtiyac olmur, öz başına normallaşır. Xroniki qəbizliklər birinciliyi, ikinciliyi idiopatik olur. Birincili qəbizlik bağırsağın anadan gəlmə anomaliyaları və defektləri zamanı müşahidə olunur. İkincili qəbizlik bağırsağın öz xəstəlikləri və bağırsaqdan kənar xəstəliklərin ağırlaşması kimi meydana gəlir. Bağırsağın öz xəstəliklərinə, ana zonanın xəstəlikləri, anal çatlar, babasil, düz bağırsağın prolapsı və s. aid edilir. Bağırsaqdan kənar xəstəliklərə isə sistem xəstəlikləri, qalxanvari vəz xəstəlikləri, keçirilmiş bağırsaq infeksiyaları, qurd invaziyaları, həmçinin qəbul edilmiş dərman maddələrinin əlavə təsirləri və s. aid edilir. İdiopatik qəbizlikdə isə etiologiyanı, yəni səbəbi aydınlaşdırmaq mümkün olmur. Bəs qəbizlik nə ilə təhlükəlidir? Qeyd edim ki, yoğun bağırsaq çox həssas bir orqandır. Orqanizmdə baş verən hər hansı bir dəyişiklik bağırsaq peristaltikasının dəyişməsinə gətirib çıxarır. Məsələn, qadınlarda hamiləlik, menopauza dövründə hormonlarda baş verən dəyişiklik xroniki qəbizliyə gətirib çıxarır. Xroniki qəbizlikdən əziyyət çəkən şəxslərdən vitaminlərin, mineral maddələrin mənimsənilməsi çətinləşir. Nəticədə maddələr mübadiləsi pozulur. Bununla yanaşı, orqanizmdə yığılan zərərli maddələr, toksinlər, şlaklar qanla sorularaq orqan və toxumalara daşınır və nəticədə orqanların zədələnməsinə, sinir sisteminin, beynin və digər orqanların zədələnməsinə gətirib çıxarır. Alimlər aydınlaşdırmışlar ki, xroniki qəbizlikdən əziyyət çəkən xəstələrdə xərçəngin əmələ gəlmə riski daha yüksəkdir. Xroniki qəbizliyi olan xəstələrdə daimi baş ağrıları, ümumi halsızlıq, əzginlik, ağızda xoşa gəlməz dad, havalı qızqırma, qarında tutma şəkilli ağrılar müşahidə olunur. Həmçinin qəbizlik uzun müddət davam edərsə, deməli dırnaqların, saçın qırılması, dəridə irinli səpkilər, xüsusən üz dərisində, sinə və kürək nahiyəsində irinli səpkilər müşahidə olunur. Çox vaxt xəstələrimiz xroniki qəbizlik müşahidə olunanda görürsünüz ki, evdə öz başına imalələrdən və işlədici deməli şamlardan istifadə edirlər. Əksinə burada deməli xəstəliyi biraz da ağırlaşdırmış olurlar. Çünki mən əvvəldə qeyd elədim ki, qəbizlik adətən ikincili əlamət kimi meydana çıxır. Yəni xəstə burada öz başına imalələrdən istifadə etməklə əsas xəstəliyi biraz da ağırlaşdırmış olur. Nə məsləhət görərdik? İlk növbədə düzgün həyat rejimini yaşamaq, gün ərzində aktiv həyat sürmək, axşam saatlarında 1-2 saat piyada gəzmək məsləhətdir. Meyvə tərəvəzə üstünlük vermək, liflərlə, K vitaminlə zəngin qidalara üstünlük vermək lazımdır. Meyvə tərəvəzdən daha çox istifadə etmək, tualet istəyini təxirə salmamaq, hər gün eyni saatlarda deməli tələsmədən bu aktı icra etmək lazımdır. Yaxşı olar ki, səhər saatlarında bu akt icra olunsun ki, çünki səhər saatlarında bağırsaq əzəlləri daha aktiv hərəkətdə olur. Gün ərzində qəbul edilən mayenin miqdarını 2 litrdən az etməmək, səhər saatlarında ac qarına su qəbul etmək və yaxud da meyvə şirələri qəbul etmək məsləhət görülür. Xroniki qəbizlik müşahidə olunan zaman pəhrizlə yanaşı həkimə müraciət etməyiniz və müvafiq tövsiyələr almağınız məsləhətdir. Həkim xəstəliyin, yəni qəbizliyin əsas səbəbini müəyyən edəcək və sizə lazımı müalicə taktikası təyin edəcəkdir. Yeni videoları ilk izləmək üçün MedPlus TV kanalına abunə olmağı unutmayın.